Bir daha sabahınız xeyir olsun. Doğma kanalın doğma izləyiciləri. Biz davam edirik və su üstündə rəsim əsərindən söhbət edəcək. Ebru sənətindən danışacaq. Studiyamızın növbəti əlbəttə ki qonağı ilə. Qonağımız isə əlbəttə ki bugün onun bura bizim qonağımız olmaqdır. Təsadüfü deyil. Çünki o Qarabağ torpağının ən gözəl incisi olan xarı bülbülün əksini Ebru sənətində canlandıran nadir Ebru ustalarından biridir. Salam, xoş gördük. Qonağımız Sevinç Əliyevadır. Bir daha sizə xoş gördük. Salam, sabahınız xeyirli olsun. Sevinç Hanım, xoş gəlmişsiniz. Sizi salamlayırıq. İlk olaraq çox maraqlıdır. Bax, bu sənətə həvəs, bu sənətlə məşğul olmaq necə oldu, necə yarandı bu his? Yəni, əslində rəssamlıq demişəm, hansısa rəssamım. Zaten rəssamlıqda yani bütün növlərinə marağım var idi. Ama biraz bunun daha təbii olduğuna görə, qeyri-adi olduğuna görə, bir de sırf Türk xalqlarının sənəti olduğuna görə daha çox marağım oldu bu sənətin. Ebru ilə məşğul olmaq üçün ümumiyyətlə bizə nələr lazımdır? Onları izah eləyərdik. Bizə əsas sudur. Aha. Təmiz su və suyun içərisində qatılan bir keçmişdə gəvən toxumu deyirdilər. Aha. Və hətta heyva çərdəyindən belə istifadə edirdilər. Çünki heyva çərdəyi selik yaradır. Aha. Yəni selikli bir su. İndi dəniz yosumundan istifadə edirlər. Çünki uzun ömürlü olur, gec xarab olur. Və torpaqdan hazırlanma boyalar. Bunlar torpaqda olan pigmentlər, paslar. Və torpaqdan alınma sırf boyalar deyən heç bir qatqı təbii yoxdur. Təbii vasitələrdən. Hər biri təbii vasitə. Hətta bu fırçalar belə gül budağından, qızıl gülün budağındandır. Və fırçanın özü at quyruğundan. Niyə məhz təbii vasitələr, kimyəvi məsələn, boyalardan deyil də sırf təbii vasitələr? Bunun nəsə əhəmiyyəti mi var, yoxsa... Əslində, bəli. Çünki, məsələn, bu suyun üzərində açılmış boyalar ödlə açılır. Aha. Öd qatılı tərkibinə, dananın ödünü. Və kimyəvi boya ilə o öd alınmır. Və istədiyiniz şəkli ala bilmirsiniz. Məsələn, əgər torpaq boyanın içərisində siz öd qatırsınızsa, istədiyiniz formada yəni bir rəsim çəkə bilirsiniz. Çünki onun öd ayarını siz özünüz eləyirsiniz. Hər bir damla boyanın nə qədər incəlməyə, nə qədər açılışından asılıdır. Yəni siz biz vasitəsində onu idarə eləyə bilirsiniz. Amma kimyəvi boyalar var. Məsələn, o yaylıqları kimyəvi boyalarla istifadə eləmişik. Fərq, amma görüntü baxımından elə bir fərq olmur deyəsən. Yoxsa hazır... Əslində siz onun fərqini o qədər hiss eləmirsiniz. Amma böyük fərqi var. Çünki məsələn, bir çiçək hazırlama istəyirsinizsə, onun içərisini, o hər dənəsini çəkə bilməzsiniz. Ebru Hanım, maraqlıdır. Bu Ebru sənətinin neçə növü var? Yəni bir neçə növlərə mi bölünür? Bir tək, necə? Yəni, bir tək. Növ deyəndə siz sadəcə rəsimlərdə fərqlər var. Məsələn, mən rəsimləri göstərə bilərəm. Rəsimlərin fərqi var. Amma belə Ebrunun bir tək növü var. Bir də kimyəvi olaraq istifadə edirlər Ebru texnikası ilə məsələn bu parçaların üzərində, daşların üzərində hətta rəsim salırlar. O texnikası sadəcə Ebru. Aynen. Bəs bu boyalar var. Onları nədən alırlar? Yəni onlar torpaqdan. Torpaqdan ansızdır. Rəngli təbii. Rəngli torpaqlardan. Təbii, bəli. Biz istərdik ki, elə Ebrudan danışmışkən, əlbəttə ki, onu göstərək də, çünki çox maraqlı bir sənətdir. Və istərdik ki, siz onu bizə izah eləyə, göstərə-göstərə söhbətimizi davam etdirək. Və ümumiyyətlə, hər bir istədiyimiz şəkli Ebruda çəkə bilərik mi, yoxsa yox? Yox, hər bir istədiyimiz şəkli çəkə bilmərik, çünki Ebruda, məsələn, mənə çox vaxt müraciət eləyib deyirlər. Deyirlər, nəsə lazımdır sizə? Kağız. Kağız, ağ kağızla başlayacaq birinci. Deyirlər siz niyə rəsim çəkəndə insan rəsmi çəkmirsiniz? Məsələn, insan rəsmi bunu kətan üzərində onsuz da işləyirik. Kətan üzərində var. Nə qədər lazım? Elə bir ədəd bəsdir. Yox, elə bir dənə kifayətdir. Sadəcə üzün, suyun üzünü təmizləyəcəm. İlk olaraq kağızı qoyuruq üzərinə. Suyun üzərini təmizləyirik. Çünki bütün ətrafda olan tozlar, bütün biz danışırıq, hər bir şey, yəni suyun üzərinə, hətta biz ətir istifadə eləsək, 5 metr aralıqda hətta o suyun üzərinə təsir edir. Siz bəs Ebru sənətini kimdən öyrənmişsiniz? Mən Ebru sənətini burada ustad dərslərinə qatıldım. Amma məni qan eləmədi. Çünki tam Ebru sənətinin dərinliklərini burada öyrənmək mümkün olmadı. Usta yox idi Azərbaycanda. Daha sonra internet vasitəsilə mən boyaları sifariş verdim. Çox heyif ki, yalnız Türkiyədə var. Bizim Azərbaycanda hələ ki, bu boyalar tapılmır. Sifariş verəndən sonra internet vasitəsilə çalışdım öyrənməyə. Türk ustalarına göndərdim işlərimi. Yəni, çox bəyəndilər və dəvət etdilər ki, gəl, burada öyrən.
yani tamamlamak için gittim. Demek olar ki bir hafta ərzində bütün bildiklerimi yeniden tekrarladık, orada baktım. Ondan sonra ustamın sayesinde internet vasitəsindən de çok öyrədirdi. Bekir Özsu. Siz de özünüzü öyrədirsiniz. Bəli, tələbələrim var. 5 yaşından 72 yaşına kadar tələbələrim var. Hatta 72 yaşında. 72 yaşında, bəli. Yaşlı kişidim. Onu öyrənməyə məncə yaşı yoxdur. Esas odur ki, istək olmalıdır. Yox. Ustaların əksəriyyəti kişilər ve orta yaşdan yuxarı insanlardır. Bir de onun için xüsusi istedad lazımdır, yoxsa sənətin texnikalarını biləndən yalnız sonra... Yalnız sevgi. Eğer bu İbrunu sevmədən yanaşsanız, bir eğlence olarak, bir sənət deyil de sadece bir zövq almaq için, o size elə bir qarşılıq yani, verməyəcək. İbru sənətiyle məşğul olmaq için rəssam olmaq o kadar da vacib deyil. Yox, önemli deyil. Vaxtımız çok kısa da istedim ki, bəli, biz, biz istediğimiz o şekli ala bilək. Ama çok da təəccüb tələstirməyək. Çünkü bu mütləq o şekle yansıyır. Çekeceğim resimde elə bir... Yani önemli resimdi ki. Yani siz bilirsiniz. Mən sizin haqqınızda araştıranda gördüm ki siz deyəsən tek xarı bülbülün əksini canlandıran sizsiniz sən ölkəmizdə. İlk sizsiniz. Yani Ebru sənətinə məşğul olanlar ümumiyyətlə çoxdur. Bizim efirimizin də dəfələrlə qonağı olub. Ama sırf xarı bülbülü ilk dəfə. Mən Sevinç xanım Ebru sənətində istifadə edirəm. Bilirsiniz bu sənətə biraz çox insan eğlence olarak yanaşır. Bir suyun üzerinde dedim bir hobi olarak yanaşırlar. Ama bu sənət o kadar dərin sənətdir ki, yani buna çok ciddi yanaşmak lazım ve bu 12. əsrdə bizde yaşamış bir sənətdir. Sadece zamanla unutulup, indi de onu bir ciddi bir sənət olarak tanıtmak lazımdır. Ve Ebru'nun elə bir qaydaları var ki, o qaydaları siz artık çıxırsınızsa, o Ebru olmur. Mesela suyun üzerinde her bir hareketle bir resim çekmek o doğru bir şey değil. Biz sizi söze çok tutmuruq ki, sizin fikrinizi yayındırmayaq. Çünkü bilir ki, burada dikkat önemlidir. Bəli, narahat olmayın. Siz göstərin bize, biz danışarıq. Bundan çok maraqlıdır. Sən özün görəsən eləyirsən. Mən üçün çok maraqlı gəlir əslində. Çok da istərdim nə vaxtsa öyrənim. Xüsusi bir həvəsim var. Ama əlbəttə var. Çünkü... Siz inanırsınız bununla məşğul olan insanların əsəbləri sakit olur. Çünkü su ilə siz canlı ilə işləyirsiniz. Ebru sənətin bir də ən çox məni cəlb eləyən cəhəti oldu ki, canlı üzərində işləyirsiniz. Məsələn, bir kətan üzərində işləyirsinizsə, o canlı deyil. Her bir resim. Ve siz bu boyaları elde etmek çetindir mi? Təbii boyaları. Biraz hə. Çünkü bunları toz şişlində alır. Ama ola bilər ki, məsələn, həvəskarlar evdə, tutalım ki, başlayırlarsa internetdən öyrənirlər və yaxud necəsə, onlar sırf bildiyimiz süni boyalardan istifadə, kimyəvi boyalardan edə bilərlər. Ama yani yaxşı olar ki bu. Onunla işlədikdən sonra artık bu təbii boyalarla işləmək çox çətindir. Ona görə də başlayandan bəs rəsimlərdə, şəkillərdə necə eyni effekti verir mi, yoxsa fərqli olur? Süni boya ilə? Bəli. Yox. Burada var bizim şəkillərimiz. Bunlar süni boya ilə, amma sənin yanındakılar təbii boya ilə çəkilənlərdir. Sənin tamaşaçılarımıza da göstərəsən. Və ən çox da Ebru'da səfirimizə çiçək rəsimləri. Bilirsiniz niyə? Çünki bu ciltləmək üçün istifadə olunan kağız bəzəmə sənətidir əslində. Və siz bir kitabı ciltləyərkən, əgər orada bir təbiət rəsmi çəksəniz, insan və yaxud da ki, heyvan, onu kitaba istifadə edə bilməyəcəksiniz. Düzdür. Sevinç xanım, biz sizinlə davam edəcəyik, amma indi qısa bir fasiləmiz var. Ardından isə biz əlbəttə ki, nəticəni də göstərəcəyik və Sevinç xanımla söhbətimizdə davam edəcəyik. Biz devam edirik, hörmətli tamaşaçılar. Bugün studiyamızın növbəti qonağı məhz Ebru sənəti ilə məşğul olan Sevinç Əliyevadır. O bizə bu günləri məhz xarı bülbülün əksini Ebru üzərində göstərməyə çalışır və artıq işlər tamamlanmaq üzrədir. Məhz də kağız verin. Buyurun. Tamaşaçılarımıza da geçək göstərək onu. Əsas proses. Suyun üzerinden çıkartmak. İşin en vacib tərəfi, en ve en məsuliyyətli de o çektiğin işini necə alınıb diye.
Çünkü yani sonuç olarak mesbah o kağız üzerine köçecek bütün o çekilen eziyet. Ve bu kağızın üzerinden bu kağız harap olmasa boyalar ne solmur, aha, ne rengini değişmir. Uzun iller saklamak olur. Çok güzel. Bu bizim. Çok güzel bir alındı. Hakikaten de. Tamaşaçılarımız da Xarı Bülbül'ün əksini görür. Çok teşekkür ederiz Sevinç Hanım, konağımız olduğumuza göre. Xarı Bülbül'ü göstere bilmişsiniz. Bir daha dərin teşekkürümüzü bildiririk size Sevinç Hanım. Minnettarı Azerbaycan'da Ebru sənətini peşekarcasına bilen, təbliğ edən məsələyi. Ve tədris edən.